Salam, hər vaxtınız xeyir dostlar, hər birinizi xoş gördük yeni videoda. Bugün sizlərə dünyanın ən yaxşı hava hücumundan müdafiə sistemlərindən biri sayılan və ordumuzun da silahlanmasında mövcud olan Barak 8 və Barak MX müdafiə sistemləri haqqında söhbət açacağım. Bu sistemlər İsrail Aerokosmik Sənayesi və Rafael Advanced Systems şirkətləri tərəfindən istehsal edilir. Video keçməmişdən əvvəl məlumat üçün onu qeyd edim ki, İsrailin hava hücumundan müdafiə sistemləri şəbəkəsi çox şaxəlidir və rəngarəngdir. Bu da təbiidir. Çünki ölkə elə bir bölgədə yerləşir ki, bu bölgə yaxın və orta şərq kimi təhlükəli əraziyə yaxındır. Və bu ərazidəki ölkələr əsasən ballistik raketlərin istehsalı və istifadəsi ilə məşğul olurlar. Bu silahlardan çox geniş istifadə edirlər. Belə olduğu halda İsrail hökuməti də hava sahəsini, öz torpaqlarını bu raketlərdən qorumaq üçün müdafiə sistemlərini təkmilləşdirib, genişləndirib. Bu sistemlərə Barak ilə yanaşı Arrow 2, Arrow 3, David Sling, dəmir qübbə, dəmir şüa kimi sistemlər daxildir. Amma biz bugün qeyd etdiyim kimi Barak 8 və Barak MX haqqında danışacağıq. Barak 8 müdafiə sistemi orta və uzun mənzilli müdafiə sistemi olub. Təyyarələrə, helikopterlərə, qanadlı raketlərə və qismən də ballistik raketlərə qarşı effektivdir. Raketin uzunluğu 4,5 metr, çəkisi 275 kg təşkil edir və bu raket iki mərhələli qatı yanacaqlı mühərrikdən istifadə edir. Hədəfinə doğru gedərkən də ətalət naviqasiya sistemi və radar axtarıcı başlığın köməyindən istifadə edir. Raketin döyüş başlığı da 60-70 kg təşkil edir. Barak 8 müdafiə sisteminin mənzili 70 ilə 110 km arası təşkil edir, amma genişləndirilmiş mənzilli raketlərdən istifadə edərsə, bu məsafə 150 km qədər artır. Sistem 360 dərəcəlik AIS radarından istifadə edir ki, bu radar sayəsində raketlərin mənzili daha da genişlənir. Ölkəmiz 2016-cı ildə İsrail ilə imzaladığı 1,6 milyard dollarlıq müqavilə çərçivəsində bu sistemləri tədarük edib və Wikipediyada qeyd olunan məlumata görə 12 buraxılış qurğusu və 75 raket tədarük olunub. 2020-ci ildə 2-ci Qarabağ müharibəsi ərəfələrində Barak 8 öz effektivliyini bir daha sübut etdi. Belə ki, qeyd olunan məlumata əsasən Ermənistan tərəfinin Bakıya atdığı İskəndər raketi Barak kompleksi ilə zərərsizləşdirilmişdi. Barak MX versiyası isə Barak 8 versiyasının daha da təkmilləşdirilmiş versiyası olub, modul tipli çoxqatlı müdafiə sistemidir. Bu o deməkdir ki, Barak 8-dən fərqli olaraq həm yaxın məsafədə, həm orta məsafədə, həm də uzun məsafələrdə yüksək qorumanı təmin edir. Və onun istifadə etdiyi raketlər 35 km qədər, 70 km qədər və 150 km qədər mənzildəki hədəfləri yüksək dəqiqliklə zərərsizləşdirə bilir. Barak MX-in Barak 8-dən fərqi və üstünlüyü odur ki, bu sistem süni zəka ilə təchiz edilib. Bu nə işə yarayır deyə soruşsaz qeyd edim ki, bu süni zəkanın sayəsində sistem bütün təhlükələrə qarşı eyni anda real vaxt ərzində cavab verə bilir. Məsələn, Barak 8 yalnızca orta və uzun mənzildəki hədəflərə bir raket göndərə bilirsə, bu sistem bütün raketlərə, bütün atılan raketlərə cavab verə bilir. Məsələn, düşünək ki, eyni anda həm yaxın mənzildən, həm orta mənzildən, həm də uzun mənzildən raketlər buraxılıb. Barak MX sistemi bunların hamısına cavab verməklə yanaşı, həm də analiz edir ki, bu raketlərdən hansı daha dağıdıcıdır, hansısı və ya hansıları strateji nöqtələri vura bilər. Bu analizləri edib, həmin raketləri ön plana çəkir. Gəlin bu cədvəldə Barak 8-in və Barak MX-in oxşar və fərqli cəhətlərini nəzərdən keçirək. Hər ikisi İsrail Aerokosmik Sənayesi tərəfindən istehsal edilir. Hədəfləri Barak 8 üçün qanadlı raketlər, pilotsuz uçuş aparatları, helikopterlər, təyyarələr və qismən də ballistik raketlərdir. Barak MX modeli isə bütün bu qeyd etdiyim uçuş vasitələrinə qarşı effektivdir, amma əsasən ballistik raketlər üçün daha effektiv olduğu bildirilir. Barak 8-in mənzili 70 ilə 150 km təşkil edir, Barak MX-də isə 35 ilə 150 km arası təşkil edir. Yüksəklik olaraq isə Barak 8 16 ilə 20 km arası mənzildəki hədəfləri vura bilir. Barak MX versiyasında isə istifadə etdiyi raketdən asılı olaraq 20 km
və daha yuxarı hündürlükdəki hədəfləri vura bilir. Təhlükəyə qarşı reaksiyası. Barak 8 avtomatik olaraq bir hədəf üçün bir raketdən istifadə edirsə, Barak MX çoxqatlı modul tipli sistem olur, qeyd etdiyim kimi, və eyni anda müxtəlif hədəflərə, müxtəlif raketlərlə cavab verə bilir. Reaksiya müddəti Barak 8-lərdə 20-30 saniyə arası təşkil edir, Barak MX variantında isə daha az olub 10-20 saniyə təşkil edir. Ola bilər ki, bilməyəniniz olar, soruşmağa da utanar ki, bəs reaksiya müddəti nədir? Reaksiya müddəti radarın təhlükəni müəyyən edib bu məlumatı sistemə ötürməsi və raketlərin buraxılmasına qədər olan müddəti əhatə edir ki, bu müddət Barak MX-lərdə 10-20 saniyə arası təşkil edir. Komanda və nəzarət sistemi. Barak 8 C2 tipli mərkəzləşdirilmiş nəzarət sistemindən istifadə edir. Barak MX isə bu sistemin daha da təkmil versiyasını istifadə edir, hansı ki, qeyd etdim, süni zəka ilə təchiz olunmuş C2 sistemindən istifadə edir. Barak 8 quru və dəniz platformalarında istifadə üçün nəzərdə tutulub, amma Barak MX sırf quru platformalarında istifadə olunur və əsasən Tatra və Kamaz yük avtomobillərinin şasisinə quraşdırılır. İnteqrasiya oluna bilmə qabiliyyəti Barak 8-lərdə zəifdir, amma Barak MX modernləşdirilməyə daha açıqdır, istənilən müdafiə sistemlərinə asanlıqla inteqrasiya edilib istifadə edilə bilər. Plug and play, quraşdır və istifadə et tipli bu müdafiə sistemini istənilən müdafiə sisteminə proqramlaşdırma olmadan inteqrasiya edib istifadə etmək olar. Bu müdafiə sistemlərinə NATO sistemlərini də aid etmək olar və bu sayədə də Barak MX sayəsində də onun bu özəlliyi sayəsində ölkəmiz qərb standartlarına daha da yaxınlaşır. Raketlərinin sürəti Barak 8-də 2.5 Mach, Barak MX-də isə 2.5 Mach və 3 Mach arası təşkil edir. Hər ikisinin döyüş başlığı eynidir, 60-70 kg arası təşkil edir. Ölkəmizin 2023-cü ildə İsrail ilə imzaladığı 1.2 milyard dollarlıq müqavilə özündə Barak MX sistemlərinin tədarük olunmasını da ehtiva edirdi. Bu sistemlərin ölkəmizə verilməsi Azərbaycanı Cənubi Qafqazın ən güclü hava hücumundan müdafiə sistemlərinə sahib ölkəsi edir. Bu, hava sahəmizi qorumaqla yanaşı, həm də regional münaqişələrdə çəkindiriciliyi artırır. Bu kimi İsrail texnologiyalarının Azərbaycana satılması ölkəmizin müasir və güclü müdafiə sistemlərinə sahib olduğunu göstərir və bu da ölkəmizin hərbi infrastrukturunun günü-gündən inkişaf etdiyini dünyaya nümayiş etdirir. Barak ailəsinin əldə edilməsi Azərbaycan və İsrail münasibətlərinin yüksək səviyyədə olduğunu göstərir. Çünki hələ-hələ bu sistemlər hər ölkəyə verilmir, yalnız strateji tərəfdaş ölkələrə satılır. Əlavə olaraq Ermənistan bu kimi müasir sistemlərə sahib deyil və bu da bölgədəki hərbi balansı bizim xeyrimizə dəyişir. Son olaraq mövzu haqqında sizin də fikirlərinizi öyrənmək maraqlı olardı və fikir bildirərkən də çalışın ki, fikirlərinizə dini və siyasi baxışlarınız təsir etməsin. Çünki biz burada ancaq və ancaq silah sistemlərini müzakirə edirik. Gələn videolarda görüşənə dək, hələlik.